Naxçıvan Dövlət Aqrar Universiteti yeni tədris ilinə yeni korpusa başlayacaq. Prezident İlham Əliyevin Gəncəyə sonuncu səfər zamanı açılış olan bu ali təhsil müəssisəsindəki yeniliklərlə bağlı növbəti reportajda tanış olacaq. Azərbaycan Dövlət Aqrar Universitetində 3000 tələbənin təhsil alacağı yeni tədris korpusu müstəqil Dövlətlər Birliyi məkanında ilk sayılır. Burada bakalavr, magistr və doktorantura pillələri üzrə müasir baza formalaşdırılıb. Əvvəlki illərdə Ali Təhsil Ocağında mindən çox yerli və xarici tələbənin qalması üçün 2 yataxana kompleksi istifadəyə verilib. Eləcə də universitetin 7 tədris korpusu əsaslı təmir olunaraq tələbələrin ixtiyarındadır. Çoxlu təlim mərkəzləri əmələ gəlibdir. Balıqçılıq, quşçuluq, bildirincilik, maşın, traktor parkı, heyvandarlıq kompleksləri, böyük maddi texnikiya bazaya malik olan müasir istixanalar, müasir tədris təcrübə təsərrüfatı, bütün bunlar son illər 6-7 ildə Azərbaycan Dövlət Aqrar Universitetində tələbələrin mükəmməl təhsilə malik olması üçün yaradılan şəraitdir. Yeni tədris korpusunda isə agronomluq, torpaqşünaslıq və agrokimya eləcə də zoomühəndislik fakültələrinin tələbələri təhsil alacaqlar. Burada professor müəllim heyətinin eləcə də tələbələrin ixtiyarına ən yeni əyani vəsaitlər və avadanlıqla təchiz olunan auditoriyalar, laboratoriyalar da verilib. Agronom fakültəsi üçün bu şəraitdə tədrisin təşkili və ümumiyyətlə tədrisin yerinə yetirilməsi tamamilə mümkündür. Belə ki, gələcəkdə bu tələbələrimiz bu laboratoriyalardan, bu avadanlıqdan istifadə edərək sözün əsl mənasında ən yüksək ali təhsilli aqrar mütəxəssis kimi yetişib istehsalata göndərə biləcəyik. Azərbaycan Dövlət Aqrar Universitetinin yeni istifadəyə verilən tədris korpusunda sağlamlıq imkanları məhdud olan tələbələrin və müəllimlərin ali təhsil ocağına sərbəst giriş-çıxışının təmin olunması məqsədi ilə ərazidə bir neçə istiqamətdə panduslarda inşa olunub. Aqrar sahəyə diqqətin artırıldığı bir vaxtda bu istiqamətdə təhsilin səviyyəsinin yüksəldilməsi, mütəxəssislərin yetişdirilməsi səmərəlidir. Dövlət başçısı İlham Əliyev də Nazirlər Kabinetinin 2020-ci ilin birinci yarısının sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasında bunun prioritet olduğunu vurgulayıb. Kənd təsərrüfatı üzrə peşə məktəblərinin yaradılması məsələsinə baxın. İqtisadiyyat Naziri ilə birlikdə ola bilər ki, Gəncə Dövlət Aqrar Universitetinin bazasında bu yaxınlarda yeni korpus açılıbdır və belə peşə məktəbləri müxtəlif bölgələrdə müxtəlif kənd təsərrüfatı məhsulları üzrə mütləq yaradılmalıdır. Lazım olarsa qabaqçıl xarici mütəxəssisləri də bu işlərə cəlb edir. Bunun üçün indiyədək müəyyən addımlar atılıb, maddi-texniki bazanın günün tələblərinə uyğunlaşdırılması isə vacib məsələdir. Xaliq Qurbanlı, Günel Habilqızı, Sədan Zeynalov, Xəbərlər.